dostlar, ümumiyyətlər, hər birinizi xoş gördük. Öncəlisə mətbuat konferansı salamıdır. Kanallarımızın baş məhsəsi, Oğlan Olağa Kiləm Millisi. Daha sonra suallara gizlədik. Axşamınız xeyir olsun. Salamın Ömər Beyinizə. Çox vacib olur bizim üçün. Şükür olsun Allah, çox vacib 3 hal əldə elədik. Və çox aktiv, agresiv bir komanda qarşı oynayırdıq. Və sonra kimi meydanda çox yaxşı, çox düzgün mübarizə getdi. Və siz də gördünüz ki, bundan artıq təqibdəki yazılar çox oldu. Və ilk hissənin haradasa bir ortalarına kimi biraz tam istədiyimiz ki, oradan mələfini bilmədik. Və getkədə yavaş-yavaş oyuna arama bildik və xeyli sayədə kolektorlarımız da oldu. Daha vacib olan futbolcular sona kimi oyunda oldular, oyuncaq içərisində oldular. Yaxşı, hər oyuncuda yaxşı konsentrasiya var idi və özlərini insanla apara bildilər. Həm oyun baxımından, həm ümumiyyətlə də rəqibə qarşı. Və belə də təbrik edirəm futbolcularımı. Məncə bizim üçün çox faydalı bir oyun oldu. Həm nəticə baxımından, həm də ümumi oyun gəlişatından.